Sumgayt'ta dizinfeksiyon işleri devam ettirilir. Koronavirus pandemiyasının karşısının alınması məqsədilə qabaqlayıcı tədbirlər görülür. Sumqayıtda dövlət fonduna ait binalarla yanaşı, MTK'larda da bu işler aparılır. Sumqayıt MTK, Gənclər Birliği MTK ve SVC MTK'ların rəhbərliyi, Prezident İlham Əliyevin ve 1-ci Vitse Prezident Mehrivan Əliyevanın koronavirus pandemiyasına karşı gördüyü işlere koşulub. MTK dizinfeksiya işlerini hayata geçirib ve bütün sahibkarlara bu yöndə addımlar atmağı tövsiyə edir. Bildirək ki, MTK'da xüsusi çirayıcı aparatlar vasitəsilə binanın giriş-çıxış hissəsi, qapı dəstəkləri, liftlər dərmanlanıb. Bundan əlavə, pilləkanların məhəccərləri də xüsusi maddələrlə təmizlənir. Qeyd edək ki, Prezident İlham Əliyev koronavirus pandemiyasının qarşısını almaq məqsədilə bir sıra fərman və sərəncamlar imzalayıb. Hər kəs koronavirusdan qorunmaq üçün şəxsi gigiyena qaydalarına riayət etməlidir. Belə olduğu təqdirdə həm özünü, həm də ətrafdakıları bu virusdan qorumuş olarıq.